Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Bir dənə gözəl panoraması olan mənzil çəkib sizə təqdim edəcəm. Bu panoramanın özünün qiyməti 100 mindir. 100 min. Ev meydança, 135 kvadrat, 3 otaq, super təmir. Xırdalan şəhərin girişində tam yaşayışlı, qazlı, liftli bina. Evin ümumi otaqlar daxil isitmə sistemi döşəmə istipoldan ibarətdir. Videonu sonacan izləyin. Videoda ev haqqında bütün məlumat veriləcək. 135 kvadrat, orijinal 3 otaq. Mərtəbə çox əla, super bir panoraması var. Giriş hissəsidir. Bütün ev döşəmə istipoldur. Sanuzellərimiz ayrı-ayrı. Təmirini görürsünüz. O zırıltıya fikir verməyin, o olar. Təzədir. Yağlamaq lazımdır onu. Bir balaca səssizlik oldu. Deməli, sanuzelləri gördünüz. Yataq otaqlarını çəkib təqdim edim. Mənzil tam skvazdoy mənzildir. Skvazdoy mənzildir. Binanın hər iki tərəfinə baxışı var. 16 mərtəbəli binanın 15-ci mərtəbəsi. Baxın, 16 mərtəbəli binanın 15-ci mərtəbəsi tam yaşayışlı, qazlı, liftli bina, Xırdalan şəhərin giriş hissəsi. Bu yataq otağından eyvana çıxış var və bir daha qeyd edirəm, ev bütün döşəmə istipoldan ibarətdir. Otaqların genişliyi superdir, çox əladır. Bir dənə qonaq otağının genişliyinə baxın. İri bir qonaq otağı var, yəni kvadrat formada və qonaq otağından buradan eyvana çıxış var. 135 kvadrat. Qiymətini sizə qeyd edəcəm. Videonu səbirli formada izləyin. Sonacan izləyin videonu. Mətbəxə bax. Mətbəx bir qonaq otağı boydadır. Çox geniş bir mətbəxi var. İri, çox geniş. 175 min manatdır. 135 kvadrat, 175 min manat. Panorama özü 100 min manatdır. Sulutəpə, Xocasən, Xırdalan, biraz irəliyə getdi, Binəqədi. Lap belə dərinliyə aparsaq, bu tərəfə getdi, biraz o tərəfə. Belə getsək, bax, o tərəfə getsək Teleqülləyə qədər görünür bunlar. Panorama super, əla. 175 min manat nağd formada satılır. Sənəd MTK müqaviləsidir. Çox qısa bir zamanda, çox yaxın günlərdə kupça verilir. Əlavə sual olarsa aşağıda bizim əlaqə nömrəmiz var. Zəng edib məlumat ala bilərsiniz.